11 il Dövlət Neft Şirkətinin Təhlükəsizlik İdarəsinin əməkdaşı olacağam. Axırıncı 2 aydır mən işimdən qanunsuz olaraq azad olunmuşam. Çünki mənə etiraz etdim bütün qanunsuz əməllərə. Jurnalistlərin döyülməsi ilə və qazilərin döyülməsi ilə bağlı əmri verən şəxs Rəşad Əliyevdir. Rəşad Əliyev qədim oğlu, o Dövlət Neft Şirkətinin Təhlükəsizlik İdarəsinin rəisidir. Yəni bildirmək istəyirəm ki, Rövnək Abdullayevin heç Rəşad Əliyev yığıb onu boğaza, yəni ki, onun böyük problemlər yaşadır. 12-ci komanda spetsnaz yaratmışdır Rəşad Əliyev özünə. Spetsnazın növbə rəisi mən idim, Zəlilov Ruslan. Və o spetsnaz komandası bütün qanunsuz tədbirlərdə iştirak edirdi. Rəşad Əliyevin öz maraqlarına xidmət eləmişik. Bugünkü gün bütün bu haqsızlığa, bu qanunsuzluğa baxmayaraq, mən istəyirəm bildirim ki, Dövlət Neft Şirkətinin 35-ci komandası Rahib Qəmbərov rəhbərlik etdiyi 35-ci komandanın əməkdaşları həmən günü, o bir gün qabaqda, 28-i, 29-i, söküntüdən sonra sabahsı günü, o bıçaqlanan günü, bıçaqlanma oldu, nə oldu orada, o həmən günü burada iki qazel markalı maşın idarənin qabağında, Xocalı 28-də yerləşir Təhlükəsizlik İdarəsi, onun qarşısında yığılaraq bu saf idmançıları, bu anlayışı olmayan 450 manat, 500 manat işləyən idmançı uşaqları, işdə olanları yox, evdə olan, növbədə olanları yox, evdə olanları çağırıb məcbur edirlər ki, gedin. Onlar da heç bilmirlər hara gedirlər. Gediblər, vaxtı ikən bizi də belə göndərirlər haqsız əməllərə. Biz yaxşı ki, tez ayıldıq. Bizim rəis var idi Əli adında. Bütün indi necə rahibdir komanda rəisi, onda bizdə Əli idi, Əli Əliyev. Əli Əliyev, Rəşad Əliyevin ərazidə pul yığanı idi. Sonra Emin var idi, sokarda bizdə şofir idi, Rəşad Əliyevin şofiri, Emin. Çox saf insan, çox təmiz adam. Rəşad Əliyev 300 min pulla, Rəşad Əliyevin pulu ilə maşında tutuldu. Bilmirəm, dedilər MTN tutub. Tutuldu maşında, Rəşad Əliyev deyirdi ki, Emini verdilər asılı, göy Eminin puludur. Həb, şofirin adamın 300 min pulu haradan çıxır? Şofir adam kimdir? Şofir kimdir? Şofirdə 300 min pulu haradandır. Rəşad Əliyevin idi. Orada Niyazi müəllim var idi, departament rəisi. Pul söhbətinə görə bizdə departament rəisi idi sokarda, həmən idarədə. Orada Niyazi müəllim, Niyazi müəllimə qarşı necə haqsızlıq elədilərsə, ney elədilər ki? Oradan dedilər ki, pul almağı Rəşad gördü, yanır. Yəni, uca biliblər, yoxlama gəlib, bilinib. Verdi Niyazin qabağa, Niyazin üzünə durdular. Komanda rəisləri hamısı durdu Niyazin üzünə ki, Niyazi sən pul almışsan. Niyazi yazıq az qalı otaqda döyəcəkdilər, Rəşad Əliyevin qəbul otağında. Az qalı döyəcəkdilər, qapını zadıb bağlamışlar, cumuşlar üstünə Niyazi müəllim. Nədir ki, Rəşad Əliyevin orada pul teması var. Yəni ki, pulu Niyazin üstündə spisat elədilər. Bir də komanda rəisi var idi, Niyazi ilə o ikisi 51 olublar. Onu da verdi bada. Bunu da verdi. Nə oldu ya, hamı tutuldu pulla, hamı şofir 300 min pulla tutuldu. Niyazi müəllim, nə bilim, 200 min deyəsən pulla tutuldu. Rəşad Əliyev əvvəl əks kəşfiyyatı ilə əməkdaşı olub. Onun bugünkü gün əks kəşfiyyatla, güc strukturları ilə, müəyyən güc strukturları ilə əlaqəsi var. Ürək istəyən adamı torbasını dikib məhv eləyə bilərlər. Necə ki, eləyirlər də, cəmatı döyürlər, haqsız olaraq, qanunsuz əməllərdir. Yəni, mən o şeylərə etiraz etmişəm və mən özüm YAP-ın üzvüyəm, Yeni Azərbaycan Partiyasının Xətai rayonunun üzvüyəm. Onu da bildirmək istəyirəm ki, Rövnək Abdullayeva Rəşad Əliyev böyük problemlər yaşadır. Rövnək Abdullayev telefonları jurnalistlərin əlindən almamışdır. Onu eləyən hamısında Rəşad Əliyevdir və onun quldub dəstəsi. Mən onu dəfələrlə demişəm, 5 aydır mən bu sözü internetdə deyirəm, mənə əhəmiyyət qoyan yoxdur. Rəşad Əliyev öz quldub dəstəsi ilə, necə ki, 2012-ci ildə İdrak Abbasovu və bəzi jurnalistləri döymüşdülər. Bugünkü gündə həmən jurnalistlər, Teymurla Nurlan adında jurnalistləri mən internetdə izləyirəm. Onları da həmən cürə döyülmələri, yəni faktik olaraq bu əmirlər hamısı oradan gəlir. Rövnək Abdullayevdən yox, Rəşad Əliyevdən gəlir. Xahiş edirəm, rəhbərlikdən, Ali Baş Komandanından, Mehriban xanımdan, Vilayət Eyvazov cənablarından xahiş edir ki, bunların haqqında qanunu ölçü götürəsiz, Rəşad Əliyev haqqında və onun quldub dəstəsi barəsində. Rəşad Əliyev bu qanunsuz əməllərini nəyə görə edir? Rəşad Əliyev ona görə edir ki, qanunsuz əməllərini, çünki orada tikinti maraqları var.
Tinti maraqları nədən ibarətdir? Tikinti maraqları, yəni ev tikilirsə, bir mərtəbə 10 min, iki mərtəbə 15 min. O vaxtı Binəqədidə nəyə görə qırğınlar olurdu? Çünki o vaxtı Binəqədi bizim ərazi idi. Binəqədidə o boyda problemlər oldu. Cəmaatı, Sultəpə cəmaatını döyüləndən sonra, yəni bir əmri verilirdi ki, ora gedib tikintinin qarşısını alın. Cəmaat da ki, biz gedirdik, ev sökürdü cəmaat. Bir ev sökən deyib biz. Biz gedirdik cəmaatın evini sökməyə. Biz de məcbur iduk. Biz elə bildik ki, biz ölkə başçısına xidmət edirik. Qazı biz Rəşad Əliyevə xidmət eləmişik. Ondan sonra cəmaat ayağa qalxdı. Mən özüm o cinayətdə iştirak eləmişəm. Mən etiraf eləmişəm ki, bəli, biz bilməmişik. Mənim kimi 55 nəfər şəxsi heyət 12-ci komanda, saf idmançılar idi. Bizi göndərirdilər ki, gelin həmən tikintini dayandırın. Biz də gəlirdik, dayandırırdıq. İndi orada qarşı durma yaranırdı. İndi kimsə itəliyirdilər, kimsə... Həmən bu şeylər, həmən şeylər baş verirdi. İndi belə şey olmasın da, biz bütün cinayətlərdə biz iştirak eləmişik. Nədə olurdu, hadisədir, baş verirdi orada, qarşı durma yaranırdı. Sabahsı gün gəlirdi, keçirdi, mən ora nəzarət çıxırdım. Yəni, starşı çıxırdım da, nəzarət çıxırdım. Biz Niva'da fırlanırdıq, Nev şirkətinin spesnazı olaraq. Biz orada maşınla yaxınlaşanda gördük ki, dünənki saxladığımız ev bugün tikilir. Hə, akazıca Rəşad Əliyev bugünkü gün həmən yeri ucaya tikdirir. Sonradan məyin olur ki, nə bilim, 10 min verdim, tikdirdim. Bizə o vaxtı Əli Əliyev nəyə görə qaçdı burada? Çünki Əli Əliyev bizə Almanya'da sıxılacaq alan. Əli Əliyev, Rəşad Əliyevin ərazidə pul yığanı idi. Hamısını da eləyən Rəşad Əliyevdir. Göstərişi o verir. Mənə şəxsən göstəriş verdi. Mən demişəm, baxı, deputat vəsiqə çıxartdı bizə ki, deputatam, Milli Məclisin deputatam, onun toxunmazlığı var. Yığdım ki, rəis, bəs bu deputatdır da, onun toxunmazlığı. Onu orada tapdalayın, qoy, tullayın o tərəfə. İşi bizi görün. Sabahsı gün gəldi, gördü, villa dikilib. Vatandaşda bütün villalar dikilir. Kimindir? Nevşirkən, Rəşad Əliyevin icazəsi olmadan, Rövnək bəyən villa dikir. Rəşad Əliyevin icazəsi olmadan kim villa dikə bilər? Heç kim villa dikənməz. Rəşad Əliyevin icazəsi olmadan. Kim kəmərin böyründə? O vaxtı çox üzr istəyirəm, Emal Zavodda. Emal Zavodun böyründə 9-10'da da bir sıra turbanın düz böyründə evlər var. O evlər kimindir? Bir dənə soruşun da zəhmət olmasa. O evlərə görə kimləri işdən çıxartdırdı Rəşad? Rəşad öz müavinini verdi bada Vasif müəllimi. Onun adına yazdılar o temacı, güya o tikdirib. Hansı ki pullar hamısı, Çerez köməkçi gəlirdi ona. Emin hamısı gəlirdi Rəşada. Emin kim idi? Emin şofir, şofir pul yığırdı. Yox, bu belə olmaz axı. İndi də Rauf'dur orada, polis əməkdaşıdır. Polis əməkdaşı kapitandır. Neftiyax, Emal Zavodda kapitandır, polis. Polis əməkdaşı. O neyinir? Həmən şeyi o eləyir. Rahib Qəmbərovla zəhnləşirlər ki, filan yerdə ev dikilir. Kim gəldi, şeyləri nədir? Kommunikasiyanı kəsirlər. Bütün internet, onlarda spesial aparat var daxili dəqiqatda. Bütün internet vasitəsini kəsirlər. Bütün telefon vasitəsini kəsirlər. Ha, davay döyün zamanı. Belə döyür axı. Bu açana qədər döyücəm. Mən 105 aydır mən qışqırıram ki, bunların qanunsuz əməlləri var. Xahiş edirəm, bunlara qarşı qanun tədbir görün. Mən eləmişəm, mən cəzamı almağa hazıram. Mən eləmişəm, mən bu şeylərdə iştirak eləmişəm. Nə oldu ya, Əli Əliyev qaçdı getdi. Bu yandan jurnalist qaçdı. İndi gələk, bu da jurnalist qaçsın da. Qaçaq da, hamı qaçsın. Hamı qaçsın, Rəşad Əliyev qaçsın, burada keyf eləsin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.